Şəhid ailələr üçün prezidentin aylıq təqaüdü 220 manatdan 500 manata çatdırılıb. Yeni Avaz.com AP istinadən xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmşov bildirib. Müharibə əlilləri üçün birinci dərəcə üzrə 165 manatdan 400 manata çatdırılıb. Birinci dərəcə əlilliyi olanlara təqaüd təsis olunub. İkinci dərəcə üzrə 143 manatdan 350 manata çatdırılıb. Üçüncü dərəcə üzrə 110 manatdan 300 manata çatdırılıb. Müharibə əlilərinə müavinətə gəldikdə isə birinci dərəcə üzrə 101 manatdan 220 manata çatdırılıb, ikinci dərəcə üzrə 81 manatdan 180 manata çatdırılıb, üçüncü dərəcə üzrə 73 manatdan 120 manata çatdırılıb. Ölkə üzrə orta aylıq pensiya artımı isə 70% olub. Post-müharibə dövründə şəhid ailələri və qazilərdən ibarət 93 min şəxsə 104 min sosial ödəniş təyin olunub. Şəhid ailələri üzvləri 7979 nəfərə 15943 sosial ödəniş, müharibə əlillərindən 2935 nəfərə 5870 sosial ödəniş, müharibə veteranlarından 81856 nəfərə 81856 ödəniş.